Salam, vaxtınız xeyir. 24 News televiziyasının efirində xəbərlər informasiya buraxılışıdır. Beləliklə, bugündən etibarən yenə mən, Azər Məmmədov, sizlərin xidmətindəyim. Bugün günorta saatlarında ölkənin bir neçə dövlət saytları xakir hücumuna məruz qalıb. Belə ki, ilk öncə xakir hücumu Prezident Administrasiyasının rəsmi saytına, daha sonra isə Batumi və Kutaisi şəhər məhkəmələrinin saytında həyata keçirilib. Hər üç rəsmi saytdə həyata keçirilən xakir hücumu ölkənin 3-cü prezidenti Mixail Saakaşvilinin şəkili yerləşdirilib və ingiliscə mən qayıdacam ifadələri qeyd olunub. Faktla bağlı araşdırma aparılır. Başnazir Georgi Qaxariya Gürcistanın Rusiya ilə aviareyslərin dayandırılması nəticəsində neçə milyon dollar zərər etdiyini açıqlayıb. Rusiya ilə birbaşa aviareyslərin dayandırılması nəticəsində Gürcistanın dövlət büdcəsinin gəlirləri 350 milyon ABŞ dolları azalıb. Başnazirin sözlərinə görə Gürcistanın turizmdən gəlirləri 2 milyard dollardan çoxdur. Lakin cari ilin iyulunda Rusiya hökumətinin qərarı ilə iki ölkə arasında birbaşa aviareyslərin dayandırılması nəticəsində avqust, sentyabr, oktyabr, noyabr və dekabr aylarında nəzərə almaqla dövlət büdcəsinin gəlirləri 350 milyon dollar azalıb. Qeyd edək ki, Daxili İşlər Nazirliyinin məlumatına görə avqust ayında ölkəyə 252,8 min Rusiya vətəndaşı səfər edib. Bu da 2018-ci ilin eyni dövrü ilə müqayisədə 6% azdır. Sentyabrda isə Gürcistana səfər edən rusların sayı 18% azalaraq 163,3 min nəfər olub. Daxili İşlər Naziri Vahtan Komelauri işğal xəttindəki mövcud vəziyyətdən danışarkən indi ölkənin ərazisinin itirildiyini söyləmək yanlışdır deyə bildirib. Nazir qeyd edib ki, biz indi gərginlik və toqquşmaların qarşısını almaq üçün çalışırıq və əlimizdən gələni bu istiqamətdə davam etdiririk. Avropa İttifaqı missiyasının müşahidəçilərinin tutulması heç də yaxşı hal olmadı. Kütləvi informasiya vasitələri və vətəndaşlar da problem yaradırlar. Elə buna görə də işğal xəttindəki əraziyə daxil olmağa bizim tərəfimizdən icazə verilmir. Sözü gedən ərazidəki vəziyyətə gəlincə isə xüsusilə deyə bilərik ki, vəziyyət ağırlaşmamışdır. Zaman-zaman söhbətlər gəlir ki, yenə torpaqlar itirilib. Lakin həmin əraziləri əslində 2008-ci il müharibəsindən sonra itirmişik. Komelauri onu da qeyd edib ki, hakimiyyət daimi xüsusi tədbirlər üzərində işləyir ki, xüsusən də işğal xəttindəki ərazidə sakitlik qorunsun və sabitlik müşahidə olunsun. Bildiyiniz kimi keçmiş Kvemo Katili bölgə qubernatorunun müavini Zaur Darğallı Marnioli Meri seçildikdən sonra həmin post bugünə kimi boş qalmaqdadır. Sözü gedən məsələ ilə bağlı əməkdaşlarımız Kvemo Katili qubernatoruna nə zaman Azərbaycanlı müavin təyin olunacaq deyə sual ünvanlayıblar. Qubernatorun cavabı isə belə olub. Hazırda bizim müavin təyin etməklə bağlı elə bir planımız yoxdur. Biz quberniya olaraq vakansiya ilan etmişik. Bizə müraciətlər olunduğu zaman uyğun kriteriyalara sahib olan olarsa, o da təyin olunacaq. Düşünürəm ki, siz də həmin vaxt kimin olacağını özünüz görəcəksiniz. Bir neçə gün bundan öncə İslam dünyasında Həzrəti Peyğəmbərin əziz nəvəsinin Kərbəla şəhərində ərbəyin mərasimi baş tutmuşdur. Biz də həmin eşq kərvanına qoşularaq orada gördüklərimizi sizə təqdim etmək istədik. Həmin sözü gedən reportajı sizə təqdim edirik. Artıq bir neçə ildir ki, milyonlarla insan eşq kərvanına qoşularaq İmam Hüseyn əleyhissalamın ərbəyin ziyarətinə tələsir.
Tarixdə belə bir ziyarət, belə bir səfər hələ ki görünməyib. Səfər boyu insanın gördüyü insanı həm heyrətləndirir və həm də düşündürməyə vadar edir. Biz də 24 News olaraq bu ilk kərvanla qoşulub, burada gördüklərimizi sizinlə paylaşmaq istədik. Ərbəyin sözlə izah olunmayacaq bir eşq kərvanı. Aşura günlərindən sonra ən böyük izdihamla qeyd olunan gün Ərbəyin günləridir. Bu günlərdə Həzrəti Peyğəmbərin əziz nəvəsi İmam Hüseyn əleyhissalamı ziyarət etmək üçün dünyanın bir çox ölkələrindən milyonlarla insan Kərbəlaya toplaşır. Bu il oktyabr ayının 4-dən 20-sinədək Ərbəyin ziyarətində İmam Hüseyn əleyhissalamı Kərbəlada ziyarət etmək üçün bu şəhərə daxil olan 70-dən çox ölkədən zəvvarların sayı 21 milyonu keçmişdir. Rəsmi məlumata görə Ərbəyin mərasimində dünyanın 21 ölkəsi tərəfindən 10.700 xidmət qrupu fəaliyyət göstərmişdir. Bu rəqəm yalnız qeydiyyata alınan müqiblərin sayıdır. İraqın müxtəlif bölgələrində, evlərdə və yollarda İmam Hüseyn əleyhissalam zəvvarlarına xidmət göstərən kiçik və böyük xidmət qrupları, məscid və hüseyniyələrin sayı isə 100 mini keçmişdir. Bu il Kərbəla şəhərində zəvvarlara ehsan verənlər arasında Gürcüstandan Ümum Gürcüstan Müsəlmanları Ali Dini İdarəsi və İmam Əli əleyhissalam adına xeyriyyə fondu da yer almışdı. Belə ki, onlar Kərbəla şəhərində İmam Hüseyn zəvvarlarına 10 gündən artıq kabab, fətir, meyvə və su ehsan ediblər. Tarix boyu İmam Hüseyn əleyhissalam məclislərinin qarşısının alınmasına çalışıldığı kimi, Ərbəyin mərasimlərinin də baş tutmaması üçün müxtəlif dövrlərdə qadağalar qoyulub. Lakin ilahi bir hökm bu qadağalara son qoyub. İmam Hüseyn əleyhissalamın məqsədləri elə Həzrəti Peyğəmbər sallallahu aleyhi və aleyhi və səlləmin məqsədləri ilə eyni olduğu üçün bu yol qiyamət gününə qədər davam edəcək. Hədislərdə buyurulur ki, Ərbəyin günlərində, yəni Kərbəla şəhidlərinin 40-ı günü o həzrəti yaxından ziyarət etmək müstəhəbdir. İmam Sadiq əleyhissalamdan soruşdular. İmam Hüseyni ziyarət etmək üçün xüsusi vaxt varmı ki, digər vaxtlardan daha üstün olsun? O həzrət buyurdu, hər zaman İmam Hüseyni ziyarət etməyə tələsin, çünki o həzrəti ziyarət etmək sizə xeyir gətirər. Onu xüsusi günlərdə də ziyarət edin, çünki o zaman salih əməllərin savabı artırlar, mələklər də o həzrəti ziyarət etmək üçün yerə inərlər. Elə bu səbəbdən də dünyanın bir çox ölkələrində yaşayan müsəlmanlar həmin günlərdə gecə-gündüz kilometrlərlə yol qət edərək Kərbəla şəhərinə toplaşırlar. Ərbəyin ziyarəti zamanı görülən mənzərə isə insanı heyrətləndirir. Burada milyonların toplaşdığı bir yerdə insanlar savab qazanmaq üçün sanki biri-birləri ilə bəhsə durublar. Burada kimsə nəyisə sata bilmədi deyə hevslənmir. Burada insanlar kim İmam Hüseyn zəvvarına xidmət edə bilmədi deyə hevslənir. Qurulan çadırlar, verilən ehsanlar, açılan ilahi süfrələr insanı həm heyrətləndirir və həm də düşündürməyə vadar edir. Sən yumulur qəmindən ağlayan gözə baxı hiç rübə bacında yox dözün ölürəm amandı gəl kənar. Dəyərli tamaşaçılarımız, qeyd edək ki, sözü gedən reportajın biz sizə bir hissəsini təqdim etdik. Sabah isə 24 News Ç saytında reportajı sona dək izləyə bilərsiniz. Sağ olun, salamat qalın. Sonda isə sizə hava haqqında məlumat və valyuta məzənnəsini təqdim edirik.